Salam, bildiyimiz kimi hüceyrələr çoxhüceyrəli orqanizmlərin əksəriyyətində birləşərək toxumaları, onlar isə orqanları əmələ gətirir. Əksər çoxhüceyrəli heyvan orqanizmləri də toxumalardan təşkil olunmuşdur. Bu dərsimizdə heyvan toxumalarından danışacağıq. Quruluş və mənşəyi eyni olan, oxşar funksiyanı yerinə yetirən, hüceyrə arası maddələrlə əhatə olunan hüceyrələr qrupu toxuma adlanır. Heyvan orqanizmində 4 qrup toxumaya rast gəlinir. Epitel toxuması, birləşdirici toxuma, əzələ toxuması, sinir toxuması. Epitel toxuması bir-birinə sıx birləşmiş bir növəli hüceyrələrdən təşkil olunmuşdu. Bu toxuma qrupunda hüceyrə arası maddə zəif inkişaf etmişdi. Yerləşmə yerindən və yerinə yetirdiyi funksiyasından asılı olaraq yastı, kirpili, kub şəkilli, vəzili epitelisinə ayrılır. Yastı epiteli hüceyrələrin formasından və yaratdığı hüceyrə qatlarının miqdarından asılı olaraq bir qatlı və çox qatlı olur. Bir qatlı yastı epiteliyə bir çox daxili orqanlarda, çox qatlı yastı epiteliyə isə dərinin üst qatında, buynuz, dırnaq kimi dəri törəmələrində rast gəlinir. Çox qatlı yastı epitel toxumasında daima məhv olmuş hüceyrələrin yeni hüceyrələrlə əvəz olunması, regenerasiya prosesi baş verir. Regenerasiya əsasən hüceyrələrin mitoz bölünməsi yolu ilə gedir. Vəzli epiteli orqanizmdə vəzlərin daxili səthini təşkil edir. Kirpikli epiteli nəfəs yollarının daxili səthini təşkil edir. Epiteli toxumasının bu növündə hüceyrələrin xarici səthində hərəkət edə bilən kipriciklər olur. Birləşdirici toxuma. Hüceyrəarası maddə yaxşı inkişaf etmişdi. Birləşdirici toxumanın müxtəlif funksiya yerinə yetirən bir neçə növü vardı. Sümük, qığırdaq, qan, limfa, piy, sıx, boş, lifli toxuma. Orqanizmdə əsasən müdafiə və dayaq funksiyasını yerinə yetirir. Sümük toxuması sümükləri təşkil edir. Çox bərk toxuma növüdür. Qığırdaq toxuması sümük birləşmələrini, qulaq seyvanını, burun qığırdağı kimi orqanları təşkil edir. Qan və limfa maye halında toxuma növüdür. Qan bir çox heyvanlarda orqanlara oksigen və qida maddələrini daşıyır. Boş birləşdirici toxuma dərini əzələyə birləşdirir. Orqanlar arasındakı boşluqları doldurur. Boş birləşdirici toxumanın tərkibində yağ çox olduqda piy toxuması adlanır. Orqanizmdə mövcud olan lifləri, bağları və tərləri iri damarların xarici qatını lifli birləşdirici toxuma təşkil edir. Əzələ toxuması oyanma və yığılma xüsusiyyətinə malik toxumadır. Orqanizmdə bütün hərəkət edən orqanların hərəkətini təmin edir. Əzələ bunu yığılaraq həyata keçirir. Onun saya və eninə zolaqlı əzələ toxuması növləri vardır. Eninə zolaqlı əzələ toxuması da iki cür olur. Skelet əzələ toxuması, ürək əzələ toxuması. Saya əzələ toxuması daxili orqanların yığılmasını, qan damarların daralmasını təmin edir. Hüceyrələri bir növəlidir. Bu toxuma heyvanın iradəsinə tabe deyil. Eninə zolaqlı əzələ toxumasının skelet əzələləri çox növəli, iri, uzunsov hüceyrələrdən təşkil olunmuşdu. Heyvanın iradəsinə tabe olan əzələlərdir. Heyvan istəyəndə qaçır, istəyəndə isə dayanır. Bunlar skelet əzələləri sayəsində baş verir. Ürək əzələsi isə iradəyə tabe deyil. Sinir toxuması. Sinir toxuması sinir sistemini təşkil edir. Onun əsas xüsusiyyəti qıcığı qəbul etmə və ötürmədir. Sinir tənzimi ilə orqanizmi təşkil edən orqan və orqanlar sistemi tam vahid sistem şəklində birləşir. Gəlin öyrəndiklərimizə yenidən nəzər salaq. Heyvan orqanizmini 4 qrup toxuma təşkil edir. Onlar epiteli, əzələ, birləşdirici və sinir toxumalarıdır. Epitel toxumasının örtük, kub şəkilli, kirpili, vəzi, epiteli kimi növləri, əzələ toxumasının saya, eninə zolaqlı, skelet, eninə zolaqlı ürək əzələsi kimi növləri, birləşdirici toxumanın qan, limfa, sümük, qığırdaq, boş birləşdirici, pi və elastik lifli birləşdirici kimi növləri, sinir toxumasını isə yalnız bir növə ayırd edilir. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.